Qadınlar 8 mart beynəlxalq qadınlar günü münasibəti ilə şəhid ailələri ilə görüş keçirildi. Görüş Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin təşkilatçılığı ilə baş tutdu. Tədbirdə şəhid anaları, şəhid ailələrinin üzvləri, millət vəkilləri, qeyri hökumət təşkilatlarının nümayəndələri, ictimai fəallar və media nümayəndələri iştirak etdilər. Görüşdə xeyirxah və humanitar fəaliyyətin bundan sonra da davam etdirilməsinin əhəmiyyəti vurğulandı. Tədbirdə iştirak edən şəhid anaları və digər qadınlar təltif edildi. Onlara 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə hədiyyələr təqdim olundu.